Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Hər zaman olduğu kimi Telefitness verilişi yenidən İdman TV-nin efirindədir. Bugün daha maraqlı verilişimiz sizi gözləyir. Belə ki, 4-20 sxemini bu idmana gətirən, məşhurlaşdıran dəfələrlə ölkə çempionu Emin Çağayev bizim qonağımız olacaq. Onun məşq sxemini izləyəcəyik. Odur ki, İdman TV-dən ayrılmayın. Birazdan məşqimiz başlayacaq. Bəli, hörmətli izləyicilərimiz, bayaq dediyim kimi, bugün çox məşhur Instagram səhifələrində izlədiyiniz, sosial şəbəkələrdə izlədiyiniz məşqçi mənimlədir Emin Çağayev. Emin, necəsən? Sağ ol, yaxşı olasınız. Məşqlərin necə gedir? Super, yarışa hazırlıq gedir, davam edir. Yaxşıdır. Aprelin sonu yarışdır. Aprelin sonu yarışdır. Respublika sonra Grand Prix show. Grand Prix yarışında da iştirak eləyəsən, hansı kateqoriyadayım? Hamı bu maraqlıdır, Emin yekəlib. Əzələ yığıb, toplayıb, artıq o mens fizik deyil, həmin emin mens fizik yox, uca muscle fizika keçdim. Muscle fizik. Biraz abiyom yekə, çünki abiyomum artıb, ona görə onu salmaq istəmirəm, əzələ kütləsini itirmək istəmirəm. Muscle fizika keçirəm inşallah. Muscle fizik. Aha, yəni ölçülər böyüb, inşallah gələn sənin mən dediyim elə bəyaz söhbətimizdə, bodybuilding-də gözləyirəm, çünki artıq doğrudan da sənin inkişafın, bütün gənclərimiz izləyir, onları motivasiya edirsən. Bütün bunlar haqqında veriş vaxtı danışacağıq. Necə böyüdün, necə əzələ yığdın bu qədər qısa zamanda. Hörmətli izləyicilərimiz Emin Çağayev sizin efirinizdədir. Emin, birinci Çin məşqimiz eləcək. Arxa deltadan başlayırıq. Çünki bizim gənclərimiz həmişə bazı hərəkətlərdən başlayır. Çinin travma alır, qızışdırmırlar. Mən də onu işlətmək üçün arxa əzələrdən başlayıram. Çin arxa əzələsindən. Çünki Çin arxa əzələsi həmişə formanı enli göstərir. Öz görünüşü, ona da çiyin əzələsini, arxa əzələsinə fikir vermək lazımdır. Yadında mənlə də məşq elədiyin zaman, hələ çiyin arxasından başlamışdır. Sən həmişə bu sistemi qurursan. Hörmətli izləyicilərimiz, bax, Emin Çağayevin məşqinin bir xüsusiyyəti arxa çiyindən başlamaqdır. Hamınız qabaqdan və yaxud maqlarla başlayırsınız. Biraz fərqli məşqdir, ona görə diqqətli olun. Hamısını qeyd alın, Emin Çağayev məşqə başlayır. Orta çəkidən başlayaq, yəni ağır çəkinin 80% yüngül yox, orta çəkin. Say isə 20. Say 15-20 olacaq bizə. Bəli. Bax, Emin, o 4-20 sxemində birini bizə başa salasan, yəni dərinliklərin o nədir, niyə işləyir, nə cür işləyir? Burada böyük bir texnika yoxdur, Fuad. Burada əsas o da çiyini qabağa uzatmaq lazımdır və yanı açmaq lazımdır. Çoxsa səhv eləyib, yığır çiyini, həmin dəqiqədə trapetsiya ağırlıq naqursuqa gedir. Trapetsi söndürmək lazımdır, maksimum dərəcəsində ağırlığı arxa deltaya vermək lazımdır. Yavaş-yavaş hiss eləmək lazımdır, hop, bıraxdım. Fikrin də oradadır, hə? Bəli, fikrim əzələrin üstündədir. Bax, Emin, bəzən gənclər baxıram ki, məşq eləyirlər zamanlar, ancaq fikir başqa yerdədir, elə bir nəsə telefon, danışmaq, o işləyir mi o cür məşq? Yox. Əlbəttə. Nevrimişin, o əzələ beyin sistemi var. Bəli, bəli, o düz söhbətdə, onun fikirləşmək lazımdır. Əzələn fikrin bütün əzələn üstündə olmalı. Əgər zala gəlirsənsə, yəni problemləri qoyub gəlmək lazım zala. Fikir əzələn üstündə olsa, əlbəttə ki, onu daha da yaxşı hiss eləyirsən. Çünki mən şəxsə onu yoxlamışam və düz yox. Heç olmasa bir saatı tamam bütün hər şeydən. Fikir əzələn üstündə, sən zala gəlirsənsə, məşq eləməyəsən. Yəni, bura gəlmirsənsə, tam ciddi yanaşmalısan buna. Bəli, bəli. Yəni, vaxt kesilmək üçün yer. Vaxt kesilmək üçün cürbəcür yerlər. Biz kütlə yığmağa gəlmişik, forma yığmağa. Fikrimiz əzələn üstünə olsun, bir saat məşqdir, bir saat maksimum, bir saat yarım. Telefonları qoyur qırağa, məşq eləyir. Əlbəttə, vacib zənglərə cavab verək, amma qırdaş yəqara oturub yalışmaq lazımdır. Əlbəttə ki, yəni. Görürəm onu, zalda onu yəni. Onu düz quraladan. Emin, bu hərəkəti neçə sayılayacaq? Bu 15 ədədən birinci. 4 yanaşma, say birinci podxodumuz 15, sonra 20, əlbəttə ki, 20 say. 20-20. Çünki dipin trafiyyə 2 işləmə lazımdır. Və belə bir şey siz sual verdiniz mənə, niyə 20? Çünki əzələ say bilmir, orada bir adam oturmuyor, saymıyor bizim sayımız. Əzələ təzi bilir, toş sıxma.
Mən onu içdiyim ağır çəkini 8-10 dəfə. Mən şəxsən hiss eləmirəm onu. Daha da kürəyim qoşulur, başlayıram ayağı qoşmağa, belə bir şeylər. Ona da sırf əzələni qoşmağın üçün mən qoyuram ağır çəkin 80%. Və başlayıram 15-dən sonra mən hiss eləyirəm. Ona görə mən vururam ki 4-20. Yəni 15-dən sonra o vaxt ərzində artıq sənin əzələn tam təzyiq altında olur və o sistemdən işləyən doğrudan da maraqlı sistem görməkdə izləyicilərimiz. Bəziləri biz soruşursunuz. Yəni 15 müəllim 15 olmadı, 14 oldu. Yəni onun belə bir mənası yoxdur. Problemi yoxdur. Belə bir problemi yoxdur. Hə, əsas odur hiss eləmə lazımdır. 15-dən sonra 5 dənə gedirsə fort işləmə lazımdır. Yəni güc var, tam təzyiq almayıb. Ona görə 5-in də işləmə. Axırıncı məncə o 5 say bizə çox vacibdir, o da nəticə verəm bizə. Mən də çox görürəm, bəzən eləyirlər, qoyurlar yerə qantörlər, deyirəm, gedərdi, götür görək, götürür, 10 mənə də eləyir. Deyirəm, bəs gedərdi, bəs niyə eləmirsən onu? Əgər, düzgün deyil o. Düzdür, 20-dən də çox gedirsə, çəkini artırmaq lazımdır. Artırmaq, artıq sənin çəkin deyil, yüngül çəkin. Yüngül çəkin. Çəki də soruşurlar bəzən. Çəki, hansı ki oynanır? İzləyicilər deyirlər, bizim Instagramda izləyicilər. Məlim, yüngül çəkimi artır. Yüngül çəki demirəm. Mən deyirəm, ağır çəkin 80%. Elə bil ki, 100 kilonu işləyirəmsə, 70 kilonu qoyub 20 dəfə sıxmam. O daha da ağır gəlir. Onu hər adam işləyə bilir. Yəni, bu sxemi tutmalıdırlar, bunlar. Bu sxem, əlbəttə ki, qidada... Çətin bir şey də deyil. O, sənin qidalanman haqqında da danışacaq. Emin, istəyirəm növbəti hərəkətimizə keçək. Hərəkətimiz yerinə yetirə vaxtı elə o qidalanma haqqında da danışarıq. Hörmətli izləyiciləriniz bizimlə olun. Emin Çağayev, İdman TV-dədir. Ölkəmizdə qiymət və keyfiyyət baxımından lider olan Iron Max firması Almaniyanın orijinal istehsalıdır. Siz bu idman qidalarından istifadə edib, hörmətli izləyicilərimiz zədələrdən və yaxud bərpa sistemini gücləndirə bilərsiniz. Qeyd etmək istərdim ki, Iron Max istənilən növdə idman qidasını Azərbaycana gətirir. Bu idman qidaları tam sertifikatlaşdırılmış şəkildə ölkəyə daxil olur. Onu da qeyd etmək istərdim ki, ən vacib xüsusiyyəti odur ki, yəni doping kontrol keçdiyi zaman tərkibində heç bir kimyəvi preparat tapılmır. Olimpiya növlərində iştirak edən idmançılarımız Iron Max istifadə edərək Olimpiya oyunlarında ölkəmizə medal gətirə bilərlər. Məhz bunların hamısının Qol Güləşi Federasiyamızın köməkliyi ilə ölkəmizə daxil olur. Iron Max hər zaman keyfiyyətdə və qiymətdə üstün bir firmadır. Hörmətli izləyicilərimiz, ikinci hərəkətə keçməmişdən əvvəl istərdim sizə Iron Max-ı təqdim edim. Iron Max orijinal Almaniya istehsalı olan keyfiyyətdə və qiymətdə ölkədə lider olan firmadır. Məhz onun qidaları ilə siz inkişaf edə bilərsiniz, sağlam ola bilərsiniz, vitaminizasiyanızı tam şəkildə qəbul edə bilərsiniz. Elə Emin Çağayev də çempionumuz da elə Iron Max istifadə edir. Emin, ikinci hərəkətimiz nədir? İkinci hərəkətimiz yenə çiyin arxa əzələsini işləyirik, qantəldən yana qaldırmaq. Fuad, iki dənə çəki qoymuşam, bir dənə ağır, bir dənə yüngül. Hə, onu izləyicilərə göstərmək istəyirəm ki, ağır çəkiyinə mümkün deyir, sən bunu düz işləyərsən. Bax, mən çiyin arxa əzələsini hiss eləmirəm. Onları ağır çəkə üstünü vermək lazım deyir, travma ala bilərlər. Götürəm 10 kilo, 17.5 eşitirəm, 80%, 10 kilo yaxın çəki götürmüşəm, düz qaldırım, yavaş-yavaş. Emin, sən birinci 10 mu eləyib sonra buna keçsən, yoxsa onu sadəcə göstərirdin? Göstərişdir. Göstərişdir, düzgün olmur. Yəni, hörmətli izləyicilərimiz, ağır çəki elədiyiniz zaman bəli. Hərəkəti düzgün yerinə yetirmirsiniz, artıq ikinci, üçüncü əzələ qoşulur. Ancaq bax, Çağayevin indi göstərdiyi hərəkət yavaş-yavaş sıxıram yuxarıda. Əzələni həmişə sıxmaq lazımdır. Sıxdığım buraxdı. İki vurmaq lazımdır. Bəli, sıxdığım buraxdı. Bir saniyə, sıxdığım buraxdı. Bax, uje fuat hiss eləyirəm, 12-dən sonra başlayır. Artıq qan vurmağa başlayır. 13, bəli. Biraz artıram sürəti. Aha. 15, getdi. Getdi 5 dənə. Aha. 4. Geçsən. Bu başqa. Artıq əzələni hiss eləyirsən və hipertrofiyaya da gedir. Bəli, bəli. Əmin, bayaq qeyd etdiyim kimi, bu mən elə yanımdakı o məşqçilər də elə səndən söhbət edirlər bəzən. Ən güclü qidalanma səndə də deyirlər. 9 dəfə yediyin olur. 9, 10, 12. Ona hətta ona da qalxır. Bəli. Əmin, bax, çox böyük problem var. Yəni, qidaya inamsızlıq var. Daha çox məşqə inanırlar ki, yox, çox məşq eləyir, amma qidalanma indi nə olsa, məlum, Allah verənlər. O mümkün deyil. Mümkün deyil. Yox, yəni əzələnin kütləni artırmaq istəyirsinizsə, onu da bütün gənclərimiz istəyir ki, forma olsun.
çeki qalxsın. Çekini qaldırmaq üçün yəni bizim çekimiz, ağır çekimiz ona heç bir dəxlisi yoxdur. Yəni o çeki bizə qaldıra bilməz. Çünki bu bizə yəni qida vermir, yedizdirmir bizi. Sadəcə əzələ işləyir. Amma əzələn qidası əlbəttə ki, qidadır. Karbohidratdır, döymə üçün. Formanı qəşən əldə eləmək üçün bizə qida lazımdır. Əlbəttə ki, 9-10 dəfə mən yeyirəm. Amma gənclərimiz 3 dəfə, 4 dəfə yersə, əgər o 4... Onu düzgün yemirlər bəzən. Düzgün yemirlər, çünki çörək yeyirlər, şirniyyat yeyirlər. Və əlbəttə ki, ondan sonra yemək mümkün deyil. Şirniyyatdan sonra mümkün deyil. İştah ölür orada. Bəli. Şirniyyatı yığışdırırlar, çörəyi yığışdırırsan, karbo üstünü versən, düyü, qreçka, makaron, kartoşka və s. Onları yesən, əlbəttə ki, çəki qalxacaq. Əgər sən 4 dəfə yeyib 68 kiloya çatmırsansa, qalxmırsa, sən yenə də qidanı artırmalısan ki, 70-72 olasın. Onları qidaya çox üstünü verməyə. Çünki əzələn qidası karbodur, zulaldır, yağlardır. Bəzən deyiləm, əlim, yeyirəm, çox yeyirəm, ancaq qalxmırsa. Soruşanda deyil, 4 dəfə yeyirəm. 4 dəfə yeyirəm. 4 dəfə sənin forman budur. Yəni, artırmaq istəsə 6-7 dəfə yeyirəm. Fuad, bu idman belədir. Sən məndən yaxşı bilirsən ki, bizi böyüdən kütləni... Sadəcə qidadır. Bax, indi veriş əsasında veriş vaxtıdır. Biz yemək vaxtımızdır. Sən də narahat olursan, mən də gözləyirik ki, veriş qutarsı ilə keçək arxaya yeməyimizi yeyək. Hörmətli izləyicilərimiz, məşq vacibdir əlbəttə ki, ancaq məşqdən daha vacib olan qidalanmamızdır. Qidalanma olmadan mümkün deyil. Elə qidalarla bərabər hörmətli izləyicilərimiz ölkədə keyfiyyətdə və qiymətdə lider olan Iron Max firmasının idman qidaları da vacibdir ki, onlar da sizə qidadan ala bilmədiyiniz əlavə o vitaminləri, əlavə zülalı da sizə təmin edəcək. Odur ki, ən keyfiyyətli Iron Max idman qidalarından istifadə edin. Əmin, bunu neçə yanaşma eləyəcəyi neçə? 4 patlot 20-20. 4 patlot, yenə bildiyimizdir. 4 patlot 20-25-ləri davam edir hörmətli izləyicilərimiz. Keçirik 3-cü hərəkətimizə. Bəli, hörmətli izləyicilərimiz, Emin Çağqayev ilə məşqimiz davam edir. Üçüncü hərəkətimiz, artıq çiyinin arxasını qutardıq Emin, bitirdiyi o məşqləri. İndi keçirik çiyinin orta hissəsinə. Mah, bəli. Sənin sevdiyin hərəkət. Mən sevdiyim, bəli. Yenə 4-20 olacaq. 4-20 olacaq, bəli. 4-20 olacaq. 17.5 ilə, yüngül çəki yox, orta çəki ilə. Orta çəki ilə, 17.5, aha. 17.5 işləyəcəm. Burada sən eləmə texnika nədir? Buradan başlayırsan yoxsa? Sən də yəqin görmüşsən, çox gənclərimiz bu bodybuild məşğul olan biləyi də qaldırırlar. Biləyi də qaldırırlar. Hə, biləyi məncə lazım deyil qaldırmaq. Biraz beynlə fikirləşmək lazımdır. Çünki bizim çiynimiz dirsəyimizə qoşulub. Rahat. Biləyi qaldırmaq lazımdır. Mən fikirləmişəm, çox profesionaldır bu belə işləyir. Bəli, biləyi qaldırmırlar. Çünki biləyin abrisi də gedir. Sadəcə çiyin orta hissəsi. Bəli, orta qoşulub. Dirsəyimizə qoşulub çiyin. Biləyimizə yox. 15. Bax, burada fot qoyurlar daşı. Mən derim, qoymayın. Aha. Gedir işdə. Axıra ki. Diyanma olmaz. Bəli. 18. 19. Birini qəyir. Bax, budur. Hipertrofiya başladı. Maraqlı ki, o dəqiqə dolğun. Dolğun və orada... Artıq mən xətləri də görürəm, sənin köynək tərəf. Sənin pampın mükəmməldir. Bütün bu pamp da, hörmətli izləyicilərim, yeməyimizdəndir. Yeməkdir. Siz yemək yeməsəniz, mümkündür ki, siz pamp olasınız, böyük görsənəz. Çünki depo olmalıdır, depo dolu olmalıdır məşqdə bax. Əlbəttə ki, glikogenlə dolu. Glikogen sən gəlir məşq eləndə, həmin dəqiqədə də dolursan. O üzə verir. Bir dəfə yeyib gəlib işləsən, belə edərsən, dolmaq yox, əlbəttə ki, bəzən görürsən, tələbə işləyir, mən elə dolmuram. Hə, dolmazsan da. Çəkidən alsa da yeməkdəndir. Başa sala bilmirəm ki, yemək əsas rolü yemək oynayır. Məşq ikinci planda əlbəttə ki, yuxu da olmalıdır. Yatmayıb gəlib məşqə. Hə, bu 10 nüanslar da var. Deyir, müəllim, yeyirəm, ancaq 4-də yatıram. 4-də yatıb. 4-də yatmaq. Amma deyir, 12-də durram. Deyirəm, o rejim deyil. O rejim deyil o. Bizim bəzi o qarmonlarımız gecə... Çox çətin bir idmandır.
Çətin deyim, çətin deyim. Onlar biraz ya bizə bilsin necə baxırlar. Yəni yüngül idmandır, kütlədir, amma biz əziyyət çəkmişik. Nəsə artıq böyürlər, yəni o da öldü. Deyilir, hörmətli izləyicilərimiz. Doğrudan da gənclərimizə buradan səslənik. İdman çətin idmandır, nəticə əldə eləmək. O, sən deyirsən, həmişə nəticə istəyirsinizsə, işləməlisin, qida, məşq, yuxu, bunlar hamısı bir-birə bağlıdır. Elə bir şey olmasın da, deyirlər ki, da 70% yuxu, 20% yox, hər şey 100-100 olur. Hamısı 100%. 100-100-100. Nəticə 100% olur. Elə bir şey yoxdur, sən işli bəhrəsini almıyorsan, vaxtı var. Mümkündür. Mümkündür. 3 ayda sən kütləni ola bilə dəyişilə bilirsən, amma kütləni yığmaq üçün vaxt lazımdır. Qida, rejim, qida, yəni fikrin məşqdə olsa əlbəttə nəticəni əldə eləmək olur. Belə bir tendensiya da var, 3 aya gəldi, 3 aya şəkil görürlər evin internetdən. Hansısa bir fitness model, pro atlet və deyirlər ki, məlim 3 aya, 4 aya belə forma. 3 aya o öz formanı dəyişir. Real deyil, real bir anlayış deyil. 3 aya, sən 3 aya təkcə öz formanı dəyişə bilərsən, tonusa gələ bilərsən, stokan düzələ bilərsən, amma razıyam. Amma tam istədiyini o əldə eləmək istəyirsən. O arzularındakı şəkil. Bəli, 6 ay, 1 il, bir müddət lazımdır. İşləməlisən və həmin 6 ay, 1 il də, bax, Emin dediyi, bax, o sxem üzrə getməlisən. Sxem. Hər yuxu, qidalanma, məşq. Yuxu, qidalanma, məşq. Doğrusu, formanı əldə elə, həftədə bir dəfə post, chatmeal elə, istədiyin əldə. Amma formanı əldə elə, sonra. Yəni, demirəm, sən artıq çəkil olsa həftədə pozun, yox. Formanı əldə eləyən olsa. Əlbəttə ki. Emin, bunu 4 yanaşma eləyirik. 20-20. Keçək axırımıza, hərəkətimizə, onu da başa salarsan, biraz da ayrı məhz idman qidalarından danışarıq və işimizi yekunlaşdırarıq. Ölkəmizdə qiymət və keyfiyyət baxımından lider olan ayrı məhz firması Almaniyanın orijinal istehsalıdır. Siz bu idman qidalarından istifadə edib, hörmətli izləyicilərimiz zədələrdən və yaxud bərpa sistemini gücləndirə bilərsiniz. Qeyd etmək istərdim ki, Iron Max istənilən növdə idman qidasını Azərbaycana gətirir. Bu idman qidaları tam sertifikatlaşdırılmış şəkildə ölkəyə daxil olur. Onu da qeyd etmək istərdim ki, ən vacib xüsusiyyəti odur ki, yəni doping kontrol keçdiyi zaman tərkibində heç bir kimyəvi preparat tapılmır. Olimpiya növlərində iştirak edən idmançılarımız Iron Max istifadə edərək Olimpiya oyunlarında ölkəmizə medal gətirə bilərlər. Məhz bunların hamısının Qol Güləşi Federasiyasının köməkliyi ilə ölkəmizə daxil olur. Iron Max hər zaman keyfiyyətdə və qiymətdə üstün bir firmadır. Keçirik sonuncu hərəkətimizə. Sonuncu hərəkətimiz demişkən, hörmətli izləyicilərimiz, məşqimiz bu deyil. Birdən elə bilərsiniz ki, yəni Çağayevin məşqi 4 hərəkətdən ibarətdir, elə deyil. Emin, sənin tam məşqi nədir? İndi bax, verişimizin müəyyən bir vaxtı var, onu sığışdıra bilmirik onun içərisinə. Tam məşqi nədir? Yəni, birinci ondan başlayırsan. Birinci, göstərdiyimiz kimi. Bəli, çiyin arxa əzələsinə, qantel, sonra arxaya qantel, mağ. Oturub qantel, yenə də ortaya, bəli, mağdan sonra oturub qantel, bir də ştanga, çənəyə dartmaq, adı bir dənə qantel ilə qabaqsaya qaldırmaq. Yəni bizim məşqimiz, Çağayev məşqi bu 5-6 hərəkətdən ibarətdir. Doğrusu, üstünü ortaya verirəm. Niyə? Çünki orta heç vaxt işləmir də, Fuad. Çünki sinə işləyəndə qabaq işləyir, kürə işləyəndə arxa işləyir, amma orta qalır boş. Ona çoxsunda ortası da zəif olur. Orta üçlənə hərəkət. Orta üçlənirsən. Bizim məşqimiz, Emin Çağayev məşqi bundan ibarət hörmətli izləyicilərimiz. İstərsən bir daha təkrar edək. Kabel, sonra arxada çiyin, uzanaraq arxaya çiyin hərəkəti, sonra qantel yuxarı, bu hərəkət və sonunda qabağı qaldırmaq 5 hərəkətdən ibarətdir. Emin, bu sonuncu hərəkətimizdir. Baz hərəkətimiz. Bunu çox adam sevmir. Sevmir, bilmiyəm, çünki effekti olan çiyin baz hərəkətini orta əzələyə. Düzdür, qabağı da qoşulur, amma ortaya daha da naqrutika çox düşür. Ştank, kənəyə dartmaq baza vacib hərəkətdə, onu da işləmək lazımdır. Çox verilən suallardan biri. Yaxın tutan da, qaldıran da yaxın, ya bu maxları əvəz edir. Maxın versiyası, prosto ştanga. Ona görə yaxın tutan, mən yaxın işləmirəm, çoxsa yaxın görmüşəm işləyir. Yaxın işləyəndə mən trapezi daha da çox sevirəm. Amma enli tutan da, enli xvat nə? Verim yanlara, onda trapez düzən naqrutika düşür, amma elə bir ki 30-40% deyək, 70% düşür ortaya. Hətta mən bir dəfə profesionallardan eşitmişdim ki, çiyinin ortasına bazal traşeniya yanaşmıyor. Ən vacib bir hərəkətlərin biridir. Ən gözəl hərəkətlərdən biri budur, hörmətli izləyicilərimiz. Yenə 4-20-dir. Bəli, 4-20-dir hörmətli izləyicilərimiz. Onu da nəzərinizə saxlayın. Və Emin, hərəkəti yerinə yetirib, düzgün şəkildə göstər, izləyicilərimiz də baxsın.
Ştangı biraz qabağa vermək. Biraz qabağa. Bəli. Ya, ya sıxmaq lazımdır. Aha. Aldın, nəfəs buraxdın. Yavaş yavaş, dələsmək lazımdır. Aha, hiss elə də. Yavaş buraxıram. 15, ilk get. 1, 2, 4. Allah, Allah. O dəqiqədə, o dəqiqədə pump oldu. Lan pump gəldi. Emin, bax, məşqdən əvvəl, məşqdən sonra idman qidası olaraq sən nə qəbul edirsən? Mütləq BCA. Çünki məşqdən bir vaxtdan bir işləyəndən sonra belə tonusdan düşürsən, kortizol başlar çıxmaq üzrə dağıdır. Onları onu blok eləmək üçün əlbəttə ki, BCA-dan istifadə edirəm. Bərpa olunmaq üçün. Həm də biraz dad var, dadı hiss edirəm. Dadı sevirsən. Bəli. BCA məşqdən məşq boyu içirəm, məşq ərzində. Aminodur. Ayrımaksın liquin aminodan jıt ki. Məşqdən qabaq, məşqdən sonra. Mayı halında olan ayrımaksın o aminoları. Doğrudan da dadlıdır o. Doğrudan da dadlıdır. Ona görə içirəm onu. Bir də məşqdən sonra bizə tez həzm olan zolallardan biri. Əlbəttə ki, protein, ayrımaksın 100%-lıq. Ondan istifadə edirəm tez bərpa olmaq üçün. Çünki yemək biraz gec həzm olunur. 2 saat, 1 saat yarım. Albam, mühəm maksim. Amma qida lazım ki, tez. Nəsə, bərpa etmək üçün. Doldursun, bəli. Ondan ayrımaksın istifadə edir. O da ki, qiymətdə və keyfiyyətdə üstün olan ayrımaks firmasının idman qidalarından istifadə edir çempionumuz. Siz də hörmətli izləyicilərimiz ayrımaksdan istifadə edin ki, həm nəticəsini görəsiniz, həm də əzəlləriniz doğrudan da gözəl görünüşə sahib ola bilərsiniz. Emin, sənə təşəkkür eləmək istəyirəm. Çox sağ olun. Yenə verişlərimiz olacaq. Siz də görmək şad oldum, Fuad. Çox sağ olun, Emin. Yarışda görüşəcəyik yenə. İnşallah. Sənə çempionluq arzu edirəm. Hər zaman olduğu kimi yenə çempion olasan və beynəlxalq səhnələrdə ölkəmizi təmsil edəsən. Sağ olun. Hörmətli tamaşaçılar, növbəti verişlərdə də bax bu Six Lions komandasının üzvlərini izləyəcəksiniz. Odur ki, nə vaxt başlayacam, arıqlayacam və yaxud belə şeylər deməyin, bugün məşqə başlayın, bugün motivasiyanızı verəcəyik. Odur ki, sağ olun, salamat qalın. Bum!